Salam əziz müəllimlər və şagirdlər, hər vaxtınız xeyir olsun. Mən bu videoda bir elanı sizin nəzərinizə çatdırmaq istəyirəm. Deməli, bizim dekabr ayında açılacaq qruplarımız üçün 15 AZN endirim kampaniyamız başlayıb. Bu həm təkmilləşdirmə, yəni 5, 6, 7, 8, həm 9, 10, 11 blok buraxılış, həm də MİQ sertifikasiyaya hazırlaşanlar üçün keçərlidir. Yəni sən MİQ-ə hazırlaşsansa, normalda 50 manat ödəniş haqqı ödəyirdinsə, indi 15 AZN endirimlə 35 manat ödəyəcəksən və ya 40 AZN ödəyirdinsə 25 manat ödəyəcəksən və ya 30 AZN təkmilləşdirmə qrupunda idisə 15 AZN ödəyərək dərslərimizdən faydalana biləcəksən. Bu dekabr ayının sonuna qədər keçərlidir. Dekabr ayında açılır qruplara aid yalnız. Və bizim dərslərimiz necə təşkil olunur? Öncə deməli canlı dərsdə mövzunun izah hissə verilir. Sonra həmin mövzunun bir-bir bütün mövzulara aid bir video izah hissə atılır və o video izahı siz bizim dərsimizdə olduğunuz bütün müddətdə baxa bilirsiniz. 1 ay, 3 ay, 5 ay, 1 il nə olacaqsa istədiyiniz vaxt, istədiyiniz yerdən baxa bilirsiniz. Sonra testləri işləyirsiniz, onların səhvi izah olunur sizə canlı dərslərdə və həmin testlərin də səhvinin, düzünün bütün variantlarını izah sizə göndərilir. Bu qədər. Kampaniyadan yararlanmağa tələsin. Sağ olun.